Mərkəzi Aran rayonlarında ağacların budanması prosesi davam edir. Aqronom Vidadi Şöybov bildirir ki, proses fevral ayının 15-nə kimi davam edə bilər. Bu zaman bağbanların mütəxəssislərdən müəyyən məsləhətləri alması vacibdir. Ağaclarda elə bir budama işləri aparılmalıdır ki, orada məhsuldar zol mütləq ağaclarda dayandırılmalıdır və forma verilməlidir. O forma elə verilməlidir ki, günəş və bütün hava, su orada öz şəraitində uyğunlaşsın. Budanma tez ola bilərsə, o kəsik yerlərdə yaralar əmələ gələr. Bu da ağacın qurulmasına səbəb ola bilir. Ağacların dibinin torpağının şumladılması da əsas şərtlərdən biridir. Çünki bu vaxtı torpaq qatında olan ziyan vericilər məhv olur. Deməli, ağaclarda müxtəlif formada kök sistemləri vardır. Orada əmici köklər, uduzu köklər və skret köklər, mül köklər vardır. Ağacların belirlənməsi mütəxəssislər elə belirləməlidir ki, orada kök sistemlərini zədələməsinlər. Əlbəttə ki, əgər kök sistemləri zədələyərsə, bəli, bir neçə xəstəlik səbəbləri yanına bilər ağaclarda. Mütəxəssisin sözlərinə görə, fevral ayında ağaclara qış suyunun verilməsi də torpaqdakı ziyanvericilər əleyhinə yaxşı vasitədir. Bildirək ki, qış ziyanvericilərə və xəstəliklərə qarşı mübarizə fəsli də adlandırılır. Şahin Qurbanzadə, Şaban Cəfərov, Yevlax.